I had a dream the other night about how we only get one life. Woke me up right after two, stayed awake and stared at you so I wouldn't lose my mind. And I had the week that came from hell. And yes, I know that you can tell. You're like the net under the ledge. When I go flying off the edge, you go flying off as well. And if we're only here once, I wanna live with. Mən bugün Cəmşəndən əmrəcək atabilərim. Vaxt keçəsi ikən mən şu hazırlarımda töyləri bilən Çin yürəkdən təbrikləyəmən. Bunlar gəl sağlıq, salamatlıq diləyəmən. Özü bilən xoşa qarıb, özlərdən köpə işini istəyəmən. Həmişə sağ salamat yürüşləri gələcəkdə yana şeylə acayip töylər tırışlarını hazırlar. Oğlum Cəmşid Cahaz, kızım Nəzəqət xanımsılarını bax, töylərinlə təbrikləyəmən. Gələcəkdə yaxşı oyla kuruşlarını diləyəmən. Vali cüvali, özlərinlə köpəyinlər. Nəmək ki niyət qıqan olsaların, hamın niyətlərini irşinlər. With broken words I tried to say, honey, don't you be afraid. If we've got nothing, we've got us. If we're only here once, I wanna live with you. You've got something I need. In this world full of people, there's one love in me. Sizlərni bu vaxtlı günlərinizdən təbrikləyirəm. Vaxtlı bulunma, xoşaqarıyla, ayayını, dadayını, hamımız faqat xursan qılıyıq. Sizlərni faqat yaxşı günlərinizi görəyik. Yaxşı günlərində doyun, oldlarında bulayırıq. Ən yaxşı görən ciyanım Cəmşidcan. Mən seni ciyanım emas, oğlum deyəmən, biləsən nə üçün. Kelinim Nazakatman. İkiniz xoşaqarın. İnşallah balların ko'p bo'lsin. Kelajakda eng baxtli oilalar qatorida bo'lsin. Nasibimizni bir shohlari ishlab hozir baxt to'yiga bo'lsa bir shohlari xudo xolasa sunnat to'yiga harakat qilib sevinib chop yuraylik. You got something I need in this world.